Əgər siz də dünyanın ən sirli canlıları, qəribə hekayələri və təbiət möcüzələri ilə maraqlanırsınızsa, kanala abunə olmağı unutmayın. Bugün sizə haqqında saysız hesabsız əfsanələr qoşulan, həm qorxunc, həm də heyrətamiz bir balıqdan danışacağam. Som. Som şirin suların ən maraqlı və təsirli sakinlərindən biridir. Onun haqqında çoxlu əfsanələr var. Yaponiyada inanırdılar ki, somun hərəkətləri zəlzələ yarada bilər. Slavyan xalqları isə deyirdilər ki, sanki su pərisi və ya su ruhu onun belinə minib gəzərmiş. Hətta bu gün də bəziləri iddia edir ki, som hətta insanları da suyun dibinə çəkə bilir. Bəs bunların hansı həqiqət, hansıları uydurmadır? Somlar çox qədim balıq qrupudur. Onlar təxminən 80 milyon il əvvəl yaranıblar və hələ də dünyanın əksər yerlərində yaşayırlar. Hazırda 1200-dən çox növ məlumdur. Balaca akvarium somlarından tutmuş 300 kiloqrama çatan nəhənglərə qədər. Onların arasında həm yırtıcılar, həm də parazitlər var. Məsələn, Amazon çayında yaşayan kiçik bir som balığı Vandelia Braziliya vampiri adlanır. O balıqların qəlsəminə girib qanla qidalanır. Dəniz somlarının bəzi növləri isə zəhərlidir. Bel və döş üzgəclərindəki sancaqvari tikanlar insanı ciddi yaralaya bilir. Amma xoşbəxtlikdən bizim çaylarımızda əsas iki növə rast gəlinir. Adi Avropa somu və uzaq şərq somu. Onlar insan üçün təhlükəli deyil. Somlar əsl pusqu ustalardır. Görmələri zəif olsa da, digər hissləri onları mükəmməl ovçuya çevirir. Qoxu hissi, qan, selik və ya balığın halını belə ayırd edə bilirlər. Yan xətt orqanı. Suda balığın hərəkət buraxdığı cüzi dalğanı belə hiss edirlər. Eşitmə. Xüsusi sümük sistemi sayəsində hətta zəif səs-küyü eşidirlər. Dad reseptorları. Bədənində 1000-ə yaxın dad hüceyrəsi var. Hətta bığcıqlarında belə. Bəzən som elə hiylələr işlədir ki, adam təəccüblənir. Məsələn, suda ağzını açıb yataraq balıqları özünə cəlb edir və ya bığcıqlarını qurd kimi tərpədərək ovunu aldadır. Somlar hər şeylə qidalanır. Balıq, qurbağa, xərçəng, mollusk və hətta çürümüş heyvan əti. Böyük somlar bəzən suya düşmüş ördək və ya sıçovula da hücum edə bilirlər. Lakin insanlara qarşı hücum faktı elmi cəhətdən təsdiqlənməyib. Çox güman ki, keçmişdə somların qarnında tapılan insan sümükləri sadəcə suya batmış cəsədlərə aid olub. Adi Avropa somu çox uzun ömürlüdür. 80 ilə qədər yaşaya bilər. Bəzən isə yaşı 100 il belə keçir. 19-cu əsrdə Dnepr və Dnestr çaylarında 300 kiloqramlıq nəhənglərin tutulduğu barədə qeydlər var. Hətta deyilir ki, İssıq Kul gölündə 340 kiloqramlıq 4 metrlik bir som tutulub. Amma bu rəqəmlər rəsmi təsdiqlənməyib. Müasir dövrdə isə nəhəng somlar nadir hallarda 150 kiloqramdan çox olur. Ancaq Asiyada, Melkong çayında yaşayan şilt somu 3 metr uzunluğa və 300 kiloqrama qədər böyüyə bilir. Özü də cəmi 10 ilə. Somlar çox əfsanələrə ilham verib. Yaponiyada Onamadzu adlı nəhəng som zəlzələlərin səbəbi sayılırdı. Güya tanrı Takamikatsuchi onu iri daşla bastırıb saxlayır, amma nəzarətdən çıxanda yer titrəyir. Slavyan xalqlarında somu şeytan atı adlandırırdılar. Göz su pərisi onun belində gəzərmiş. Ən məşhur mif isə insan yeyən somlar haqqındadır. Tarixi mənbələrdə hətta somların içindən insan sümüklərinin çıxdığı yazılır. Amma alimlər bu gün də yekdilliklə bildirirlər ki, som insan üçün ciddi təhlükə yaratmır. Onlar sadəcə güclü və möhtəşəm balıqlardır. Som həm təbiətin möcüzəsi, həm də mədəniyyətin əsrlərdə danışdığı sirli balıqdır. Onun haqqında uydurulan hekayələr insanların təsəvvür gücünü əks etdirir. Amma gerçəkdən də som suyun nəhəng, amma ehtiyatlı hökmdarıdır. Növbəti videonun sonu. İzlədiyiniz üçün təşəkkürlər.